Salam, hər vaxtınız xeyir olsun. İzləyicilərimiz, ipotekaya yararlı, mərkəzi kanalizasiyalı, sənədi evində torpağı cas olan bir məhəllənin içində bir neçə belə yanaşı evlərimiz satışa qədər izləyin. Evin bütün məlumatları videonun daxilində qeyd olunur. Evin yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsidir. Məhəmmədlidə hər tərəfi yaşayış olan yerdə. Magistral yola yaxın, kəndin içindəki ikinci araza yaxın. 2 sotun içində yerdən 10 daş kürsüdədir. 3 otaq 100 kvadratdır. Evin altı betondur, üstü kəmərdir. 4 divarı qoşa daşdır. Ön hissəsi də balkon kimi saxlanılıb. Evin mətbəxindən də birbaşa balkonuna çıxış etmək mümkündür. Evimiz dəhliz sistemlidir. Dəhlizindən otaqlarına bölünür. Məhəmmədlidə bir daha qeyd edirəm. Magistral yola yaxındır. 2 sotun içində 3 otaq 100 kvadrat. Sənədi evində torpağın da kupçası. Qiyməti 85 min manat. İnşallah ki, real müştərilərimiz olsa, qiymətdə də endirim olunacaq ev sahibi tərəfindən. Bu da yataq otaqları. Qiymət 85 min manat. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Təşəkkür edirəm.